Qarabağın azad edilməsinin il dönümündə politoloq Soren Sorenyaz bir daha baş nazir Paşinyanı ittiham edir. Politoloq yazır: Qondarma Arsaq 2018-2020-ci illərdə nizamlanma prosesini rədd edən, danışıqlara öz nöqteyi nəzərindən başlayan və isterik səslə cuğultulu alqışlar altında Qarabağ Ermənistanda nöqtə kimi fəlakətli ifadəni səsləndirən və müharibəni evimizə gətirən bir adam tərəfindən təslim edildi. Qondarma Arsaqı hətta müharibənin gelişi zamanı belə lənətlənmiş reytingi haqqında düşünən və Putinin ateşkəs yaratma haqda təşrifini qəbul etməkdən imtina edən bir adam təslim etdi. O, bunu Yerablurun ərazisini və kədərimizin dərinliyini qat-qat artıraraq satqın adlandırılmasın deyə belə etdi. Qarabağ nizamlanması məsələsində barı aşağı salmağı dinə çevirən, Praqada Qarabağı unitar Azərbaycanın bir hissəsi kimi tanıyan bir adam Arsaqı təslim etdi. Qondarma Arsaqın süqutunu, faciəsini Ermənistanın suverenliyi günü kimi hesab edən bir adam Arsaqı təslim etdi. Bu adamın adı Nikol Paşinyandır. Qondarma Arsaqın süqutu hekayəsi onun hökmünün əsasını təşkil edir. Hansı ki, gec-tez onu buna görə Nail Humanyanın kamerasına aparacaqlar.